Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşı. Ancaq həqiqətən də Almaniyaya gələndə baxırsan ki, Almaniya çiçəklənir. Bura Bundestagdır. Bura isə deputatların oturduğu həmin o milli məclisdir bizim dildə. Bura isə xanım Angel Merkelin qərargahıdır. Bax, burada əyləşir xanım Merkel. İndi təsəvvür eləyin ki, biz Azərbaycandayıq. Deyirik ki, bura milli məclisdir. Burada da əyləşir İlham Əliyev, Mehriban Əliyeva. Təsəvvür eləyin, ha. Bax, burada yiyinti yoxdur. Bura öz xalqı üçün, öz ölkəsi üçün çalışır. Bu kansler də həmçinin öz xalqı üçün, öz dövləti üçün çalışır. Adam 18 ildə hakimiyyətdədir. Artıq gedir, bilirsiniz. Adam xalqın bir qəpik puluna belə əl deyməyib. Amma Milli Məclisdə oturan deputatların, maşallah olsun, sərvətləri aşıb daşır. Allah gözümüzü doydursun. Maşallah da dedim, puh, sizə deputatlar. Siz xalqın üz qarasısınız. Siz millət vəkili yox, dövlət vəkilisiniz. Yəni İlham Əliyevlə Mehriban Əliyevanın avtofalarısınız. Siz kişi deyilsiniz, dırnaq arası kişiciklərsiniz. Sizin şərəfiniz, qeyrətiniz, namusunuz belə yoxdur. Siz hər bir şeyinizi, evdəki arvadınızı da İlham Əliyevə hər bir dəqiqə verməyə hazır olan uğraşlarsınız. Bu sözləri niyə deyirəm? Çünki biraz abır həyə eləyəsiniz. Biraz abır eləyəsiniz ki, bu xalqın pulunu az yiyin. Ay haramzadələr. O qazilərimiz bərbad günündədir. Onlara yığdığınız xalqdan, xalqın boğazından kəsdiyiniz pullardan müalicə pulu verəsiniz. Onları əməliyyat elətdirəsiniz. Onlara yardım eləyəsiniz. Və eləcə də ölkədə uşaq pulunu bərpa eləyəsiniz. Ay sizi görüm. Min bir bəlaya gələsiniz, min bir bəlaya uğrayasınız, ay gözüylə görənlər, nə qədər şərəfsizlik olar, nə qədər əclaflıq olar. Bu ölkəni bəstirin, yidiniz, taladınız. 94-cü ildən bəri Azərbaycan büdcəsinə oturulan 135 milyard pulu İlham Əliyevlə neynəmisiniz? Azərbaycan xalqını hansı yardımları göstərmişsiniz, bu xalq üçün nəsə eləmişsinizsə, barmağınızı qatdalıyın, deyin ki, Azərbaycan xalqına qarşı bax, belə bir xeyrxalq addım atmışıq. Millətin balasını tutdurmaqdan, öldürtdürməkdən, nə bilim, gedim onu şəhid eləməkdən başqa nə eləmişsiniz ki? O pulların yarısını da yollara tökmüşsünüz, ondan pul qazanmışsınız. Çünki siz xainsiniz. Hər bir işdə fırıldaqla məşğulsunuz. Sizin xəmriniz fırıldaqla yoğrulub. Sizin nə qeyrətiniz var, nə də mədəniyyətiniz. Çünki siz anadan gəlmə, oğraş olmuşsunuz və oğraşdığı da boynunuza almışsınız.